Ümumiyyətlə, şəxsiyyətin formalaşması, şəxsiyyətin inkişafına təkan verən amillər nədir? Ümumiyyətlə, şəxsiyyət nə deməkdir? Mənim marağım gələn birinci cavab budur. Bundan başlayalım. Bu cavab verək. Pedagog, fəlsəfə doktoru Mail Yaqub bizim qonağımızdır. Mail bəy, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Necəsiz, əhvalınız? Çox gözəl, əhvalınız. Sağ olun. Nədir bu şəxsiyyət? Deyirəm, məsələn, təxdir, filan kez şəxsiyyət olmaq lazımdır. Nədir şəxsiyyət? Çox vacib sualdır. Şəxsiyyət, personality ingiliscə bunun elmi adıdır. Psixologiyada və sosiologiyada çox ciddi araşdırılır. Şəxsiyyət nədir? Çox sadə. Filan kəs səbirlidir, təmkinlidir, təvazökardır, səxavətlidir, başqalarına qarşı diqqətlidir, təvazökardır, dediyim kimi, lovğa deyil. Vətənpərvərdir, millətini, vətənini sevəndir, insanları sevəndir. Bu xüsusiyyətləri kimin haqqında deyiriksə və yaxud bunun əksini, bütün bunların əksini. O artıq... Onun şəxsiyyəti budur. Şəxsiyyət sadə dildə budur. Filan kəs necə adamdır, məişət dilində işlədirik. Bəli, bəli. Şəxsiyyət ona deyilir. Və salam. İndi... Deyil, onda şəxsiyyətsiz kimdir? Yəni, o, həmin o dediniz, tadladığınız... Xeyr, şəxsiyyətsiz ifadəsi mən dediyim mənadan fərqlidir. Mən dediyim məna elmi dildədir. Bu, hər ikisində mənfi və yaxud müsbət. Filan kəsin mənfi şəxsiyyəti var, sadaladığımız xüsusiyyətlərin əksi də onda. Lovğadır, ancaq özünü egoistdir, özünü düşünür, insanları düşünmür, qarşındakı insana diqqətsizdir. Bu, mənfi şəxsiyyətlidir. Müsbət şəxsiyyətdir, bayaq dediyim kimi. Yəni, hər kəlda şəxsiyyətdir. Bəli, şəxsiyyət, yəni bir insanın məcmusu, xüsusiyyətlərinin məcmusu. Onu deyilər şəxsiyyəti. İndi sual. Burada bir mühüm qeyd var tərifdə. Qeyd edirlər ki, tədqiqatçılar, bu xüsusiyyətlər davamlı olmalıdır o adamda. Stabil olmalıdır, davamlı. Bu nə deməkdir? Filan kəs səbirli adamdır. Amma hərdən bir, məsələn, ildə bir dəfə, iki dəfə konkret bir situasiyalarda özündən çıxır, hövsələdən çıxır. Onda demirlər filan kəs səbirsiz adamdır. Yox, elə yenə də o səbirli adamdır. Sadəcə bəzən olur özündən çıxır. Deməli, onun səbirli olmaq, təmkinli olmaq davamlı xüsusiyyətidir. O səbirsizlik hərdən bir olur. Aydındır. Deməli, davamlı, sistemli olmalıdır bu xüsusiyyətlər bir adamın şəxsiyyətini formalaşdırmaq üçün insanda. İndi burada bir mühüm sual var yenə. Görəsən, bu mənfi və yaxud müsbət xüsusiyyətlər hamımız bilirik də məişətdə. Hamı haqqında belə bir təsəvvür var, təəssürat var. Bizim haqqımızda da soruşanda filan kəs necə adamdır? Başlayıb sadalanır o xüsusiyyətlər 5 dənə, 10 dənə hamımız haqqında. İndi sual. Görəsən, mənfi və yaxud müsbət xüsusiyyətlər anidən yaranır, öz-özünə yaranır, yoxsa bunu yaradan amillər var? Bu, çox ciddi sualdır. Demək, şəxsiyyətin inkişafına təsir eləyən amillərdən söhbətdir. Mənfi və yaxud müsbət mənada. Cavab, xeyr əzizim, anidən yaranmır, bir gündə də yaranmır, öz-özünə də yaranmır. Əvvəla, tədrici prosesdir. İki, onu yaradan amillər var. İndi nədir onu yaradan amillər? Mənfi və yaxud müsbət, yenə də deyirəm. Kənarda olanlar. Bəli, 4 dənə amil, mən burada qeyd eləmişəm. Amillər çoxdur, əsaslarım mən deyəcəm burada. Bir, birinci ailə. Bütün psixologlar ailəni birinci qeyd edirlər. Niyə görə? Çünki insan gördüyünü göz açır, birinci ailəsini görür. Ailən kimdir? Valideynlər, ata, ana, bacı, qardaş, hamısı ailə mühiti, deməli, hesablanır. Erich Fromm var, 20-ci əsrin məşhur psixologu. O deyir ki, valideynlərin, daha doğrusu valideyn söz eləyəcəm formadır, valideynin övladını ilə münasibətində ən vacib məqam sevgidir. Və salam, bunun izahı yoxdur, təfsiri də yoxdur. Sevgi nə deməkdir? Əzizim, məlum məsələdir, sevgi nədir?
Varlığım, hissim, həyatım, həvəsim bir sənsən. Sən mənim ruhum üçün bir əbədi gülşənsən. Əgər gün batsa, ay tutulsa, ziyalar sönsə, yenə qəlbimdə xəyalım, mələyim nur saçacaq. Taleyim yüksələcək göylərə, zülmət qaçacaq. Mən bu misraları oxuyanda siz hiss elədiniz ki, mən nifrətdən danışıram, yoxsa sevgidən danışıram. Əlbəttə, sevgidən danışıram da. Bunu hamı bilir, bunu bilmək üçün alim olmaq lazım deyil. Sevgi, valideynin övladına verməli olduğu münasibətlərində ən vacib məqam sevgidir. Demirək, puldur, var dövlətdir, xeyir. Bəzən müşahidə olunur ki, valideyn var dövlət verir, irs buraxır övladına, amma sevgi vermir. Mənəvi kasıb bu yaranır. Mənəvi cəhətdən övlad kasıbdır və bu özünü göstərir. Çünki sevgi almayıb. İnsan robot deyil, insan sevgi almalıdır. Birinci kimdən? Valideyndən. Və sevginin dərəcəsi vacibdir mi? Bəzən deyirlər uşaqlara aşırı sevgi falan o da. Bilirsiniz o ya, bu o üçün... hər bir valideyn özü konkret olaraq tədricən psixoloq olur. Hiss eləyir. Əlbəttə hiss eləyir. O artıq yəni baxır situasiyaya, uşaqlardan da fərqli ola bilər. Amma ümumi bərdaşt, muğamda deyirlər bərdaşt. Başlanğıc ümumiyyətlə sevgi ilə olmalıdır. Və sanıb da bunun izahı yoxdur. Sevgi necə olsun, nə tər olsun, adi bir xoş sözdə sevgi ola bilər. Bacı qardaş da burada həmçinin çox mühümdür, çox mühümdür. Bütün bunlar tədqiqatların nəticəsidir, sadəcə havadan deyilən sözlər deyil. İkinci, dostlar, ünsiyyət. Psixoloqlar deyir ki, əgər istəyirsinizsə, sizin sözünüz məqbul olsun ümumiyyətlə, istəyir fərdi olaraq, istəyir ictimai mühitdə, o sözü çox deyin. Yanlış bir sözündə çox deyilməsi insanlar tərəfindən həmin o yalanın qəbul olmasına gətirib çıxarır. Məsələn? Misal üçün, filan kəs pis adamdır. Aha. Əvvəl deyiləndə heç kim bunu qəbul etmir. Onu o qədər deyirlər, tədricən insanları tanış eləyirlər. Təlqin eləyirlər. Tanış eləyirlər o filan kəsin pis adam olması məfhumu ilə. Filan kəsin şəxsiyyəti. Bəli. Və o insan psixologiyası belə ümumiyyətlə eksperimentlər göstərir 1000 dənə. İnsan ona tanış gələn məfhumları qəbul edir. Onu tanış gəlmə mərhələsinə çatır reklamın dəyəri ona görədir də. Çox tanış verirlər ki, bəli, tanış gəlmə mərhələsinə çatsın və insanlar onu sorğu-sualsız qəbul edəcək. Orada daha fəlsəfə məntiq axtarmayacaq. Dostların əhəmiyyəti buna görədir. Biz dostlarımızla çox ünsiyyətdə oluruq. Çox ünsiyyətdə olduğumuz üçün bəzən dostlarımızda səhv bir xüsusiyyəti də müsbət xüsusiyyət kimi qəbul edirik. Və özümüz də bəzən nəyəcə götürürük? Götürürük, yaxşı edirik, onu qəbul edirik, onunla həmrəng oluruq, həmahəng oluruq. Bəli. Ciddi dost seçimində, ümumiyyətlə dost nəyə deyilər? Yəni, ümumiyyətlə, ünsiyyətdə olduğun insan sənə təsir edir. Onu görə deyilər də dostunu göstər deyim ki. Tamamilə doğru, çox gözəl, vacib, çox gözəl. İkinci bu. Üçüncü, məktəb. Məktəb də bu sırada çox vacibdir. Valideyn məsələsində bir şeyi unutdum, deyim, heyfim gəlir bunu deməmiş olum. Hegel yazır ki, 19-cu əsrin məşhur alman filosofu Hegel yazır ki, qədim Yunan filosofu Pifagorun yanına bir adam gətirdi övladını, dedi ki, ona dərsdir, əxlaq dərsi ver, tərbiyə dərsi ver. O dedi ki, mənim ona fərd olaraq, bir müəllim olaraq tərbiyə, əxlaq dərsi verməyim kifayət etməyəcək. O gərək mühitdə olsun. Tərbiyə və mühitdə olsun. İctimai mühit çox vacibdir. İnsanı formalaşdırır. Biz istəməsək də belə xəbərimiz olmadan formalaşırıq, rəndələnirik. Təbiidir də. Məsələn, adi götürsək bir balaca çıxım haşiyədən. Mən Azərbaycanda doğulmuşam. Mən də olsaydım Amerika Birləşmiş Ştatlarında tamam başqa cür bir insan olacaqdım. Mən də olsaydım Britaniyada, mən də olsaydım İtaliyada, mən də olsaydım Avstraliyada tamam başqa bir insan olacaqdım. Çünki cəmiyyət, psixologiya, ənənə insanı tamamilə dəyişir. İlkin cəmiyyətdə ailədir. Əgər ata-ana istəyirsə ki, övladı xoşbəxt olsun, sağlam mühit formalaşdırsınlar, dedikodu eləməsinlər, konflikt yaratmasınlar uşağın yanında, o təsir edir, onu zədəliyir.
Yani adi ananın atanın mübahisəsi belə. Əlbəttə. Əgər bunların mübahisəsi də varsa, çalışsınlar uşağın yanında olmasın bu. Görməsin. Görməsin. Hiss eləməsin. Bəli. O öz övladına sən ziyan vurursan. Deməli, ailəni dedik, dostları dedik. Üçüncü, dediyim kimi, məktəb. Məktəb də vacib amildir. Adi müəllimin bir hərəkəti uşaqda təsir buraxır. Özü də bu dediklərimiz xüsusilə şagirdlərə də xüsusilə. Çünki az yaşda olan uşaqlar daha tez informasiya qəbul edir. Həssas olurlar. Adi bir çox insanlardan mən eşitmişəm, böyüklərdən, uğur qazanan insanlardan. Deyiblər ki, orta məktəbdə bir müəllimimiz vardı. Məsələn, bir ədəbiyyat müəllimimiz var, nə bilim, bir tarix, bir riyaziyyat. Onun sevgi ilə bizə yanaşması mənə o qədər təsir buraxıb həyatımda. Və ya əksinə ola bilər bu. Əksinə də ola bilər, əlbəttə. Bir mənalı olaraq, mən özüm müəlliməm, pedagogam, 15 ildən çoxdur, bunu tətbiq etmişəm. Bir mənalı olaraq, istisnasız, müəllimin şagirdə və tələbiyə qarşı agresiv yanaşması qadağandır. Məsələn, burada heç bir müzakirə mövzusu yoxdur. İstisna nə halda ola bilər? O elə bir haldadır ki, heç onu müzakirə etmirlər. Onu hamı təsdiqləyir ki, əlbəttə bu... Bir dənə sizə sual verdim, Ali bəy. Çox qəşəng gəlmişsiniz, bu məktəbdəyim, ona görə bu sualı vermək istəyərdim ki sizə. O vaxtı, yadınızda, bilməm, mən məsələn öz dövrümdən deyirəm ki, 90-cı illərin sonları, 2000-ci illərin əvvəllərini məktəbdə oxuyar ki, məktəbdə müəllimə bizi danlaya bilərdi. Və hətta qulağı burması verə bilərdik. Və bu qəbul olunan və biz onu qəbul edərdik, gedərdik səhərsi gün qorxudanmı, hörmətdənmi, digər tərəfdən biz dərsimizi mütləq şəkildə edərdik və gələrdik. İndi isə müəllimənin əgər hünəri varsa uşağa bir barmağını, qulağına toxunmaq demirəm, ha, barmağına vursun və yaxud bir söz desin, bu halda valideyn səhərsi gün məktəbdədir ki, xeyir ola mənim uşağıma filan sözü deyir. Bu nə dərəcə doğrudur? Mən sadəcə bunu bilmək istəyirəm. Bu münasibətlər necə qurulmalıdır? Cavab verim. Bir mənalı olaraq fiziki təzyiq olmaz. Gəldi sözlə danlamaq. Bilirsiniz, bunun 100 dənə, 1000 dənə forması var. Biz müəllimlər bunu çox gözəl bilirik. Şagirdlərlə münasibətdə, tələbə ilə münasibətdə, şirin sözün yaratdığı ecazkarlıq təsir çox böyükdür. Möcüzələr yaradır bu. Nəinki o aqresiyanı. Əlbəttə. Əlbəttə. Mən 5000-dən artıq tələbənin xidmətində olmuşam universitetdə. Təsəvvür eləyin, tələbəmdən üzr istəmişəm bir dəfə. Hamının qarşısında özdə, tələbələrin qarşısında. Özdə günah məndə olmaya-olmaya. Əsəbləşdirdi tələbəm məni. Əsəbləşdim, özümdən çıxdım, dedim ki, dur, dərsi tərk elə. Sonra bir anlıq oyandım, ayıldım. Ayıldım da gördüm. Bəli, çox qısa, bir 10-15 saniyədən sonra tez rehabilitasiya elədim özümü. Və gördüm ki, o çox pis hala düşdü o tələbə. Sevirəm axı. Müəllim tələbələrini, şagirdlərini sevməlidir. Bayaq dediyiniz məsələ təməldə sevgi dayanmalıdır. Sevgi, sevgi. Öz övladı kimi sevməlidir. Bilirsiniz, bəzən ifadələr o qədər işlənir, şablon hala gəlir. Və deyirlər ki, sadəcə bu şablon ifadələr də işlənir, sevmək lazımdır. Yox, əzizim, Sokrat deyirdi ki, ifadələrə ikinci dəfə qayıtmaq lazımdır. Bir o şablon eşitdiyimiz sevmək, sevmək. Bir də deyirsən ki, sevmək bu ikinci qayıdışdır. Onda sanki o məfhumun tərifi yaranır. O qədər vacibdir. Bütün dünya, uğur qazanmış dünya bu yolla gedib. Üçünü dedik. Dördüncü və ən vacib iradə və düşüncədir. İnsanın şəxsiyyətini formalaşdıran. Hətta psixologlar deyir ki, əgər o üç dənə amil yanlış yolda olsa, valideyn, dostlar və məktəb. Dördüncü amil güclü olsa, insanı düz yola yönəldə bilər. İradə. İradə və düşüncə. Düşüncə. Düşünmək. Düşünmə tərzi. İradə və düşünmək. Ramiz Rövşənin bir kitabı var, Vahid Qazi, bizim publisist yazar, Ruhlar Şəhəri. Ağdam barədə yazar. Ona bir müqəddiməsi var, ön sözü var. Bir 3-4 səhifədir. O 3-4 səhifəni bir 10 dəfə oxumuşam mən. Çox dəyərlidir. Deyir ki, elə bu cür başlayır. Deyir ki, Həzrət Əli deyirdi ki, insanlar
valideynlərindən çox zamanelerine benziyorlar. Ama Amerikan yazısı, Ramzi Röşen yazar, Amerikan yazısı Faulkner deyirdi ki, insan öz yaddaşının məhsuludur. Deyir, zahirən baxırsan, bu iki ifadə arasında ziddiyet var. Həzrət Əli deyir ki, insanlar zamanesine oxşuyur, benziyorlar. Faulkner isə deyir ki, insanlar öz yaddaşının düşüncəsinin məhsuludur. Deyir, amma yox. Bunlar bir-birini tamamlayır, ziddiyyətdə deyirlər bu ifadə. Necə? İnsanlar düzdür, zəmanəsinə bənziyirlər, şübhəsiz. 21-ci əsrdə yaşayan insanla, 16-cı əsrdə yaşayan insanın təfəkkürü fərqlidir. Amma bəzən olur ki, eyni zamanda yaşayan insanlar 180 dərəcə fərqli şəxsiyyətdə olurlar. Hətta eyni ölkədə, hətta eyni ailədə. Ailədə, bəli, bəli. Bacı-qardaş. Bacı-qardaş, iki qardaş, tamam. Bəs bunun izahı nədir? Faulkner sanki bu suala cavab verir. Əzizim, düzdür hamısı eyni zamanda yaşayıblar zamanədə. Amma hərə öz zamanəsindən öz payını götürüb. İradə və düşüncəsiylə, subyektiv baxışıyla. Bu da bizi fərqləndirən xüsusiyyət. Bu da bizi fərqləndirir, əlbəttə. Bizi bir-birimizden ayrı. Deməli, biz şəxsiyyətdən danışırıq. Şəxsiyyətin formalaşması, maraqlı gələn bir məsələ. Şəxsiyyətin formalaşması, bayaqlar Anur dedi ki, lap belə erkən yaşlar, hətta ana bətnindən başlayır. Başlayır. Haradan başlayır şəxsiyyətin formalaşması, mənim maraqlıdır. Ana bətnindən. Ana bətnindən başlayır. Bayaq ki, Pifagorun ifadəsində qayıdıram yenə, tövsiyə edir ataya, qədim Yunan filosofu, ki, lap əvvəldən başlamalısan. Orada hətta deyir ki, gecikmisən biraz. Bir neçə yaşı var, gecikmisən. Lap hətta ana bətnindən başlayır tərbiyə. Yəni, ananın aqressiyası övlada keçə bilir. Yeri gəlmişkən, deyim ki, psixoloqların fikirlərinə görə valideynlər arasında tərbiyə baxımından, əhəmiyyət baxımından ana tərəfə daha çox yük düşür. Gəlin etiraf edək ki, Mahir Bey, bunlar hamısı bilmirəm nədir, bu nə qüvvədir. Yəni, sizin dediyiniz bir məqama bir ana iki övlad dünyaya gətirir, hər ikisini də öz bətnində gəzdirir, hər ikisini eyni tərbiyə edir, eyni bir psixologiyana tərqin edir, nəticədə hər ikisi fərqli olurlar. Bu nədir, bu mifdir, bu bilmirəm. Bu, bu iradə, baxın, bu iradə və düşüncə, baxın, genlərlə gələn bir şey də var, mən onu demədim burada. Psixologlar olaraq çox getmirlər, çünki o tip sahəsinin işidir daha çox. Amma tip də deyir ki, genlər hamısı 30% təsir edir, 70% qalan insanın özündə. Hətta deyirlər ki, genləri qoyun kənaraya, hətta iradə və düşüncə o biri amilləri də zəiflədə bilir. İnsanın özünün özünü tapması, özünün özünü tapması. Bax, iradə düşüncə budur. Otur, düşün və özünü tap. Doğradım, çapdım özümü, yoğurdum, yapdım özümü. Nə yaxşı tapdım özümü. Böyrümdən keçib getmədim. Bu çox maraqlı bir məsələdir. İnsan deməli insan özü öz şəxsiyyətini yaradır, amma belli bir məqamdan sonra baş verir bu. Mütləq onun təhsilinin orada deməli yeri var, əhəmiyyəti var. Oxuduğumuz kitabların kitab oxumaq önəmli deyil əzizlər. Dəyərli, faydalı kitab oxumaq önəmlidir. Baxır, nəyi oxuyursun? Nəyi oxuyursan? Yoxsa mən 100 dənə, 1000 dənə kitab oxumuşam, xeyir. Bəzən insan bir dənə kitab oxuyar, o bir dənə kitab bütün həyatını dəyişdirir. Əslində, elədir də, 100 kitab oxuyursan, onun biri sənə təsir edir. Nəyi soruşmaq istəyirdim, Mahir Bey? Baxın, dediniz ki, sevgi məsələsi amili. İradəli olmaq da əslində, haradasa bunu da bizə valideynlərimiz aşılaya bilirlər də. Baxın, çoxlu valideynlər baxır bizə səhər-səhər tezlər. Nə inəməlidirlər, nə tövsiyə edirsiniz? Yeni yetmərlik yaşına çatır uşaqlar orada, dəyişiklik olur şəxsiyyətin formalaşması müəyyən məqamlarda, müəyyən etaplarda, mərhələlərdən keçir də. Valideynlərə tövsiyəniz, sözünüz? Mən özüm də valideynəm. Yəqin ki, bu barədə danışmaq haqqım çatır. Birinci məqam, övladlarını sevsinlər. Mütləq, bu bir mənalıdır. İkinci, onlara sədaqətlərini sübut etsinlər. O biznes psixologiyasında belə bir şey var. Sahibkar işçiyə sədaqətini sübut etməlidir. Valideyn, övlad, uşaq hər şeyi başa düşür. Bizə elə gəlir ki, o başa düşmür.
Hətta 6 aylıq bir körpədə analiz etməyə başlayır xəfifcə. Sənin ona qarşı gülüş ifadə etməyin onu sevindirir. Baxın, o da başlayır gülməyə. Deməli, başlayıb artıq proses. Bəli. Biz artıq başlamalıyıq. Artıq loading gedir orada. Yani. Bəli, proses başlayıb. İndi siz təsəvvür edin, 6 aylıq uşaq belədirsə, körpə belədirsə, görün 10 yaşında, 15 yaşında bizim yeniyetməmiz nə vəziyyətdədir və biz nə qədər ehtiyatlı olmalıyıq. Sadəcə bir şey düşünsünlər. Biz övladımızın xoşbəxt olmasını istəyirik ya istəmirik. İstəmiriksə, onda heç. Daha sözümüz yoxdur. Əgər istəyiriksə, valideyn olaraq bilməli ki, övladımızın ilk müəllimi, ilk psixoloqu bizik. Mahir Bey, çok üzülsün. Bir de ama bunu da bir tane cevaplandırın. Keçeye gidiyor söhbətimizden. Demeli, görürsün ki, mesela 14, 15, 16, 18 bir fark yoktur. Uşaq yeni yetimə zayıfdır. Görürsün ki, xarakterci zayıfdır. Biraz qorxaqlıq, biraz zayıflik, biraz çəkinmə, bir utanma. Bak, bu prosesleri görürük. Və nə edə bir dəyişə bilərikmi və nə etmək lazımdır? Elbette dəyişə bilərik. İnsan, Nəbi Xəzrinin gözəl bir sözü vardı. İnsan nə qədər sağdırsa, xoş sözə ehtiyacı var. Çünki insan insandır. İnsan hər bir dövrdə dəyişə bilər. Amma bu tədrici prosesdir. Məşq etmək lazımdır bunun üçün. Ani deyil, bir günə deyil. Bax, burada bəzən biz səhv edirik. Biz elə bilirik ki, uğur qazanan insanlar bir gecədə uğur qazanır. Xeyr, əzizim, bu bir gündə olmayıb. Uzun müddətli, davamlı məşq prosesi lazımdır buna. Bəli. Mahir Bey, çox sağ olun. Çox vacib məqamlara toxundu. Çox da maraqlı müsahibsiz. Sevənlər tutdu dünyanı. Heyfim gəlir bunu oxumayım. Sevənlər tutdu dünyanı, Ramiz Rövşən deyir. Sevdi, unutdu dünyanı. Mən də sevdim, bu dünyanın ən gözəl sözünü aldım. Aldım sözün ağrısını, yavanını, yağlısını, neçə sözün əyrisini düzəldib düzünü aldım. Məni də yola saldı söz. Mən getdim, sizə qaldı söz. Yenə təptəzə qaldı söz. Mən sözün tozunu aldım. Başqa heç nə. Çox sağ olun. Sevgi çox vacib məsələdir. Bəli, Mahir Yaqub, pedaqoq, fəlsəfə doktoru bizim qonağımız idi. Buyuruğa. Sevgi ilə hər bir şeyi dəyişmək olar. Sevgi ilə insanı dəyişmək olar. Sevgi ilə ətrafı, sevgi ilə həyatını. Yəni, bir nəyəsə fərqi etmir bir insana, bu valideyn ola bilər, işə. Bilmirəm, istənilən bir əşyaya belə sevgi ilə yanaşsan, o sənə qarşı xüsusi olaraq xidmət edir. Təməl sevgidir, bunu demək istəyirik, əziz dostlar. Sevin, sevilin. Və sevgi ilə baxın. Təşəkkür edirik, Mahir Bey. Çox sağ olun. Sevgi ilə qalın. Mən sizə təşəkkür edirəm. Biz sizə təşəkkür edirik. Sağ olun. Təşəkkür edirəm. Minnətdarıq sizinlə şad olduq söhbət eləməyə.